Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi iyulun 28-də Bakı Ağır Cinayətlər Məhkəməsində qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxanası Rəşad Dağlıya hökm oxunub. Hökmə əsasən o 9 il 6 ay müddətinə azaldıqdan məhrum edilib. Qafqaz infaya hadisədən öncə İskəndərin Rəşada yazdığı mesajların motivləri də bəlli olub. Məlum olub ki, Rəşad Dağlı nömrəsinin çox yayıldığı ərəfədə telefonunu bir müddət bağlı saxlayıb. Bu zaman isə İskəndər Rəşadın qardaşına zəng edərək onu axtardığını bildirib. Rəşad Dağlı isə İskəndərin onu axtardığını öyrənəndə əvvəlcə onu tanımayıb. Meyxanaçı Ələkbər Yasamallının bibisi oğlu olduğunu biləndə tanıyıb. Lakin İskəndər Mehdiyevin narkotik satışına görə dəfələrlə məhbus həyatını yaşadığını bilən Rəşad onu ciddiyə almadığını deyib. İskəndərin israrlarından sonra Rəşad ona zəng edib. İskəndər isə türmədə olanda bir nəfərin Rəşad Dağlı haqqında üzdən iraq ifadəsini işlətdiyini deyib. Rəşad Dağlı İskəndər Mehdiyevə üzdən iraq söhbətinin kim tərəfindən edildiyini, bu şəxsi ortaya çıxarmasını, onunla görüşüb söhbəti aydınlaşdırmaq istədiyini deyib. İskəndər isə həmin şəxslə görüşməyin lazım olmadığını bildirib. O, Rəşada bu söhbəti özünün edəcəyini deyib. Rəşad Dağlı söhbəti ciddiyə almadığı üçün telefonu söndürüb. Daha sonra telefonu açanda İskəndərin ona mesajlar yazdığını görüb. Qaqaş, mənəm İskəndər. Qaqaş, mənəm. Sənə çox dedim, sən az eşitdin. Mən hara kimi lazımdır, səni müdafiə etdim. Rəşad, üzdən iraq söhbətin gedir. Nə qədər tezdir gəl qabağını al. Qaqaş, nə oldu, razılaşdın? Yəni bu olub, Rəşad, mən 3 gündür ki səni müdafiə edirəm. Sən də gəl mənə dəstək ol. Gəl tək mənlə görüşəcəksən. Sadəcə görüşək. Bir iki şey var ki, onları sən bilirsən. Rəşad o boyda mövzu gedir. Sənin üçün heç maraqlı deyil. Mənə təcili zəng elə, gözləyirəm. Rəşad, sən gəlməsən məcbur olub məhəllədən bir iki nəfəri götürüb söhbətə gedəcəm. Dua elə söhbətimiz sülhlə qurtarsın. Rəşad İskəndərin bu mesajlarından sonra onun Yasamalda lazımsız söhbətlər çıxaracağını düşünərək görüşə razılaşıb. İskəndər bu zaman ona boş gəlməsini deyib. Rəşad görüş zamanı İskəndəri başmaqla görüb və ona başmaqla söhbətə gedərlər deyib. İskəndər isə narahat olma deyərək Rəşadın maşınına əyləşib. Rəşad yolda təkidlə ondan ad soruşsa da İskəndər ona heç nə deməyib. O Rəşada həmin adamla özünün görüşməsinə ehtiyac olmadığını deyib. Həmin adamın problemi var. Ona 6000 manat lazımdır. Həmin şəxs 3000 manat tapıb. 3000 manatı isə qalıb. 3000 manat versən söhbət bağlanar. Rəşad isə cavabında mən 3000 versəm üzdən iraq olmuram. Verməsəm oluram. Sualını verib. Rəşad bundan sonra həmin adamın yanında getməyi tələb etsə də İskəndər bundan boyun qaçırıb. O İskəndərə bunun mənə heç bir adiyyəti yoxdur. Bu sözü deyənlərin yanına gedək. Biz buna görə görüşdük axı deyib. İskəndər isə bir nəfərin də belə söhbətə gedirdi. Həmin söhbət pulla həll olundu. Sözlərini deyib. Rəşad pul verməyə etiraz edərək gedək bu sözü deyənlərin mənə bunu sübut etsin, söyləyib. Rəşadın sözlərinə görə İskəndər pul ala bilməyəcəyinə əmin olduqdan sonra onun ünvanına ağır söyüşlər söyüb. Rəşadın iddiasına görə İskəndər maşının surətlər qutusunun yanına qoyulan bıçağı əlində oynadırmış. Bıçağı da onun əlindən alaraq İskəndəri vurduğunu deyib. Rəşad bildirib ki, İskəndər bu söhbəti pula görə ortalığa atıb. Bu SMS-lərdə öz əksini tapıb. Qeyd edək ki, məhkəmə zamanı İskəndər Mehdiyevin yaxınları Rəşad Dağlıdan şikayətçi olmayıb.